Cənubi Koreya hesab edir ki, Koreya Xalq Demokratik Respublikasının lideri Kim Çen İnin 3 həftə görünməməsinin səbəbi ürək əməliyyatı deyil, Şimali Koreyada koronavirusun yayılması ilə bağlı artan narahatlıqlardır. Big Az'ın Lenta.ru'ya istinadən verdiği xəbərə görə bu barədə Reuters yazır. Cənubi Koreyanın Milli Kəşfiyyat Agentliyinin məlumatına əsasən, Koreya Xalq Demokratik Respublikasının rəhbərinin səhhətinin zəif olması ilə bağlı yayılan bütün məlumatlar əsassızdır. Buna baxmayaraq, ötən il 50 dəfədən çox müxtəlif tədbirlərdə görünən Kim Çen İn bu il cəmi 17 dəfə cəmiyyət qarşısına çıxıb. Kəşfiyyat nümayəndələri bu halı Koreya Xalq Demokratik Respublikasında koronavirusun yayılması ilə əlaqələndirirlər. Koreya Respublikasının Assosiasiya Naziri də bu versiyanın lehinə çıxış edib.